bu gözüm iki defa beləcə olub, bu da bir dəfə. Daha Bakıda həkim qalmıyor, pulsuz baxırlar. Dünya göz klinikasına getdim, dedi axsaqqal, sən aldadırlar, bu gözün görməyəcək. İnqilab Hüseynov birinci qrup əlildir. Onun hər iki gözü görmür. İnqilab dayı birinci qrup əlil olduğu üçün 50 manat və 100 manat da prezident təqaüdü alırdı. Lakin artıq o 4 aydır ki, şəxsiyyət vəsiqəsi olmadığı üçün təqaüd ala bilmir. Bu problemlə bağlı o lazımi yerlərə müraciət etsə də hələ ki müsbət cavab ala bilməyib. Ona şəxsiyyət vəsiqəsi verilməsinə əngəl törədən səbəb isə vaxtı ikən Ukrayna vətəndaşı olmasıdır. Yoldaşım rəhmətə getdi, mən oradan getdim Ukraynaya, Xarkov şəhərinə. Xarkov şəhərindən də gəlmişəm Bakıya 2002-ci ildə. Mən bura gələndə mənə verdilər daimi yaşayışa gələn əcnəbi vətəndaşın qeyd vəsiqəsi. O vaxtdan indiyə kimi mən hələlik ala bilmirəm vəsiqə. 2015-ci ildən vətəndaşlıq verilibdir, ancaq mənə şəxsiyyət vəsiqəsi vermirlər. Deyirlər, gələk Ukraynadan çıxasan. Ukraynadan vətəndaşlıqdan çıxasan, ona görə də mənə şəxsiyyət vəsiqəsi. Mən hara, bütün almayıbdı, olmuyor. Birinci də getdim prezident aparatına. Orada məni Əli Həsənov qəbul elədi. Prezident aparatında ayın ikisində. Keçən ay, deməli, sentyabrın ikisində Əli Həsənov qəbul elədi. Mən dedi ki, gedimə kartının vaxtı da qutarıbdı. Pensiyada zəng edəcəm, hamısını düzəldəcəklər. Gəldim mən evə, gözləyirəm, iki aydır artıq. Heç bir xəbər. Oradan da getmişəm baş nazirin qəbul otağına. Orada mənə qəbul elədi Fuad Ələskərov. Fuad Ələskərov dedi ki, gec axsaqqa darıxma, hamısı düzələcəkdir. Hələ indiyə kimi heç bir şey düzəlməyibdir. Mən tək adamı gözdən zəlil adamam, birinci qrup gözdən əlirəm. Gözləriniz görmür. Xeyr, heç bir. O deyir, udas verir, vəsiqəm var da birinci. Mən 2009-cu ildən birinci qrup əlir burada veriblər mənə. İkinci ildən də möhtərəm prezidentimiz mənə verib vətəndaşlıq verilir. Ancaq mənə şəxsiyyət miqrasiyonu vermir. Getmişəm səfirliyə, Ukrayna səfirliyinə, orada dedilər ki, $300 keçirmək lazımdır. Sağ olsun ki, getmişəm generalın qabuluna, keçirdim $300. 512 manat. Keçirdik, getdim, mənə verdilər o şeyi, adı nədir, qəbizi. Apardım, verdim Ukrayna səfirliyinə, göndərirlər ora, bir ay artıq. Hələ bir cavab gəlmir. Ancaq mənim pensiyamı dayandırırlar. Mən getdim, Suraxanı rayonuna, deyirəm, niyə dayandırırsınız? Axsaqqal deyir, şəxsiyyət vəsiqəsi gəldi. Və deyirəm, prezident mənə təqaüd verirdi, birinci qrup gözdən zəlilər. İndiyə kimi də 4 aydır, mən hələ 1 manat pul ala bilmirəm. Açsız qalıram, mənə kömək edən yoxdur, heç kim. Bəs əvvəl nətər oldu ki, şəxsiyyət vəsiqəsi sizə pensiya verdilər? Mən avari eləmişim, mən türmədə düzəltdirmişəm, 16-cı kolonda. Orada davernes verdi, mayor getdi, mən aformut elədi mən əvvəl, mən pensiyanım. Mən Əli Həsənov, mənə dedi ki, Əli Həsənov, prezident apardı. Bura gələndə daimi yaşayacaq, dedim mən bura gələndə mənə verdilər, daimi yaşayacaq gələn əcnəbi vətəndaşın qeydiyyət vəsiqəsi. Bildiyin, dedi, tükür sağ pensiya. İndi niyə vermirlər bəs? İndi də deyək ki, şəxsiyyət vəsiqə gəlsin sonra. 4 aydır dayandırırlar pensiyamı. Təqaüdü də vermirlər. Prezident təqaüdü verir mənə 100 manat, 50 manat da 150 manat. Onu da dedim, aformit edəyərəm, halallar vermədi. Getdim ora, deyək, dayandırmışlar. Nə bax, şəxsiyyət vəsiqəsə gəlsin, onu da. İnqilab dayı 4 uşaq atasıdır, lakin uşaqlarından heç biri bir dəfə də olsun o Azərbaycana köçəndə ziyarət etməyib, ataları hardadır, necədir deyə maraqlanmayıblar. İnqilab dayı deyir ki, uşaqlarımdan incimirəm, axı onların da heç imkanı yoxdur, mənə necə kömək etsinlər? Belə dolanıram da, oradan buradan dost tanır, məndən orada olan, mən tanıyanlar. Mən kömək edirəm. O deyir, bu xanım kömək edir yerdən gəl, sağ olsun. Oradan buradan verirlər, mənə kömək edirlər. Hazırda yaşadığınız bu bir otaqlı ev kiradır? Hərdən arada verirəm, ancaq bu neçə aydır vermirəm. Kiminizsə var mı oğuldan, qızdan sizə kömək edən? İndi yoxdur. Heç anasın, heç kim yoxdur. Qızım var ki, o güclə yaşayır, biri İzmirlərdədir. O heç bilmir hələ, mən Ukraynadan gəlmişəm, yalan İlham Ədadır, İzmirdə qalır. Heç deyirsən, hə? Türkiyə.
Türkiye'de. Bir tane de burada var o diye şeyde kaldı, adı neydi? Bozcu barajı yoktu, oranın adı neydi? Yukarıda. Ha, orada kalır. Orada. Yoldaşı da hastalardandı. Pek kemerli zade eylemedi. Hiç kim bakmıyor. Onun haberi var mı siz bu yaşıyorsunuz burada? Bəli, bəli, var. O kızın haberi var? Bəli, var. Ama onun da imkanı yoktu yoksa? İmkanı yoktu, yoktu imkanı. İki uşağı var, şu imkanı yoktu onda. İmkanı olsa gene ben... İmkanı olsa ne var ki ne, ben kahvedeye kalırım böyle. Gelip değer mi hiç olmazsa size? Yok, hala indiye şimdi burada kalmışım, bir gün de geldim. Neçen müddet burada kalmışsınız? Artık bu, demeli ben de 6 yıldı buradayım. 6 yıldı buradan sana kızınız gelip değer mi? Gelmeyeyim, yok yok. Gelmeyeyim, demeyeyim de. Kim var demeyeyim. Bu hanımdı, o biri komşudu. Bu, burada, bu. Tufar konusu var burada, burada kalırım. Yok, nimet geldi dostumdu herhalde. Ya dostum dendi, benimle müşahı bir yerde olur. Geldi herhalde. Gözüm görmür abi. Hırayzat kömeğini, ben gözüm görmür yandırırım. Bu gözüm iki defa biraz olur, bu da bir defa. Daha Bakı'da hakim kalmıyor, pulsuz bakırlar. Dünya göz kırın karşısına gittim dedi, aklı kalmıyor. Sen aldadılar, bu gözün görmeyecek. Maaşının vardı, sattım koydum gözlerime. 2002 yılında Profesör Kerim Kerem'e verirdi bu gözümü bir defa. Sonra da Cemil Hakim'e verirdi. Bunu da Mahir Hakim'e verirdi. Kömürü konusunda işteydi. Aldattı, ben dedi ki gözünü 15 faiz göreceğizdi. O 5 yılda operasyonu 1 faiz de görmür bu gözüm. İstanbul şey var, Etika Klinik Asası'nı böyle şeyde. Oraya gittim, Elvin şey... Burada radyodaydı, oraya zeng geldi, dedi Aksakal gel bakarım. Gittim yokladı, dedi bu gözün karasudur, zedelenipti. Eğer zedelenmezse ben aferez edip buradan sinir sistemlerinden kesirlerim bu yana. O kadar tabletka yazdı, 55 maaş edildi. Dedim ben pulum var, bunu alayım, yemeğe pul takmıyorum bana. Adam da bunu alayım. Pensiyon uzanı gene düzelse, yıkılsa o alardım. İnqilab dayı deyir ki, ikinci baharımı yaşayacaqdım. Tanış olduğum xanım mənə bir neçə gün qulluq etdi. Biləndən sonra ki, ev mənim yox, kirayədir, məni atdı və mən yenə də tənha qaldım. Bir dənə xanım mənlə tanış oldu, işinizə. Elə bildi, bu mənim evimdir. Bildiyin, o gətdilər, mənə iki dəfə yemək zat gətdilər, sonra gəlmədilər. Dedim, bura kvartira kimindir, da belə. Gəlmədilər. Elə bildilər, mənim evimdir, ölənəm bunlara qalar. Bildiğini ne diyeyim? Ama gelmediler sonra. Ama yemek getirdiler iki defa. Produksiyon aldılar, mal getirdiler. Tamaşaçılardan İnqilab dayıya kömək etmək istəyənlər olarsa, sujetin sonundakı telefon nömrələri ilə əlaqə saxlaya bilərlər. Onun hər birimizin maddi və mənəvi yardımına ehtiyacı var. Linebet, dünya üzrə ən yaxşı idman məcunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velsbet yarışlarından qaydasız döyüşlərə, futboldan xəkkiyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyuncu 100 avroya qədər 100% bonus əldə edir.